Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində müxtəlif vaxtlarda şəhər ərazisindəki telekommunikasiya naqillərini oğurlayan Murad Cəfərov və Asif Ələkbərov saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, onlar ümumi dəyəri 29.224 manat olan 4503 metr uzunluğundakı naqilləri uğurlayaraq metal qəbulu məntəqələrinə satıblar. Faktla bağlı araşdırmalar davam etdirilir.